Yeni seçilən deputatlar arasında köhnə deputat Cavanşir Fevziyev də var. O, 115 saylı Şəki kənd 2-ci seçki dairəsindən artıq 4-cü dəfədir ki, deputat seçilir. Cahangir Fevziyev daha çox dərman biznesi və digər müəmmalı əməlləri ilə məşhurdur. Belə ki, Fevziyevin sorağı uzaq Böyük Britaniyaya qədər gedib çıxıb. Son olaraq, bu ilin martın 8-də Böyük Britaniya məhkəməsi Londonda Cavanşir Fevziyev və həyat yoldaşına məxsus 50 milyon dollar dəyərindəki mülkünə həbs qoyulması ilə bağlı qərar vermişdi. Bundan öncə məhkəmə Fevziyev və həyat yoldaşının bu mülkləri çirkli pulların yuyulması yolu ilə əldə etdiyinə dair ciddi dəlillərin olduğunu qeyd edib. Fevziyev ailəsinin vəkilləri qərarı ləğv etdirməyə çalışsa da, məhkəmə vəsadəti rədd edib. Şəki cəmatını parlamentdə təmsil edən Cavanşir Fevziyevin mülkləri bununla bitmir. Belə ki, Fevziyevin təkcə Londonda 63 milyon dollar dəyəri olan 22 mülkü var.